Bir neçə dəqiqə ərzində musiqi dinləmək insana zövq verir. Bir neçə saat ərzində musiqi dinləmək isə insanı sakitləşdirir. Bəs bir ay boyunca dayanmadan musiqi dinləmək? Bəli, triponline.az saytın dəstəyi ilə Gürcüstan Anaqliya şəhərindən Avropanın ən böyük və ən uzun müddətli keçiriləcək musiqi festivalı olan Jamfest 2017-də hər birinizə Oyan Azərbaycan söylüyor. İnsanlar Main Stage adlı arenaya tələsirlər, çünki Steve Aoki bir neçə dəqiqədən sonra səhnədə yer alacaq, siz isə öz gözünüzlə bu mükəmməl performansı izləməklə davam edin. Möhtəşəm performansı yekunlaşsa da 24 saat musiqi cəmfəsində davam etməkdədir. Siz isə unutmayın ki, dünyanın istənilən bu tip festivallarına yalnız triponline.az saytının köməkli ilə uçmaq olar. Nəyə görə? Çünki triponline.az saytına daxil olaraq siz dünyanın istənilən nöqtəsində ən ucuz qiymətdə biletlər tapmış olursunuz. Özünüzdən müayət olun, Oyan Azərbaycanda mən Musa Vladimirlə əyləncə davam edəcək.